Xerxerin həm evdə, həm də maşında təmizlik üçün istifadə edə biləcəyin bu unikal toz soranı ilə gəl səni yaxından tanış edək. 70 watt soğurma gücünə sahib olan BLDC mühərriki sayəsində səssiz və uzunömürlü istifadə vəd edən bu əl toz soranı sənin üçün təmizliyin simvoluna çevriləcək. İstər maşın detalı təmizləmək üçün, istər mətbəxdə, istər yumşaq mebellərdə, istərsə də notebook kimi elektronik alətlərin detalı təmizlənməsində əvəzsizdir. Minimum rejimdə 20 dəqiqə, maksimum rejimdə isə 10 dəqiqə istifadə imkanı mövcuddur. Naqilsiz olmağı həm təmizlik prosesini asanlaşdırır, həm də elektrik yuvası olmayan yerlərdə də təmizlik edə bilməyinə şərait yaradır. Ağırlığı cəmi 600 qram olan bu kompakt alətin istifadəsi həm rahatdır, həm də çox yer tutmur. Kompakt şəkildə dizayn olunmuş şarj stansiyası da evdə çox yer tutmayaraq görünməz olacaq. 2 mərhələli filtrə sahib olması həm performansını maksimumda saxlayır, həm də təmizliyini asanlaşdırır. Birinci filtr saç və böyük kirləri tutub özündə saxlayır, HEPA 12 filtri isə mikro toz, ən kiçik tük parçacıqlarını soyuraraq nəzərdə tutulan sahəni dərindən təmizləyir. Filtrlər asanlıqla çıxarıla, yuyula və təmizlənə bilir. İkisi birində başlıq müxtəlif səthlərdə təmizlik üçün idealdır. Fırça hissəsi ekstra təmizlik imkanı yaradır. Nazik ucluğu hissəsi isə ən dar ərazilərə girib dərindən təmizləyə bilir. Asanlıqla istədiyin yerə daşıya biləcəyin bu toz soranı əldə etmək üçün elə indi sifariş elə.